Bu sualımızda isə uzlaşmaya fikir verməliyik. Baxın, nəzərinizə çatdırın. Burada isimləşmiş bir sifət var. Sonra ol görürük, millət adı görürük. Söz önündən əvvəl gəlmiş bir isim var. Daha sonra deməli, gerund'dan istifadə olunub. Yəni bunlar bizə işarə verir ki, biz uzlaşmaya fokuslanaq. Deməli, birinci başlayaq A-dan. A yanlışdır. Çünki disabled sözün mənası fiziki məhdudiyyətli şəxslərdir. Yəni qarşısına Z artırılması ilə cəmlənib. Misal üçün old qoca, the old qocalar, yəni isimləşir. Və isimləşdiyi zaman da bu zaman xəbəri cəm qəbul edir. Yəni gets yox, get olmalı idi. Onda B variantı, A variantı olacaq yanlış. Gets yox, get şəklində olmalı idi. Gəldik B variantına. Deməli B-də biz demişdik ki, qayda etibarilə biz baxmalıyıq söz önündən əvvələ. Baxın, with-dən əvvələ baxırıq. S-i, yeni qərarlara əsasən reading və listening ilə birlikdə S-i də əlavə olunubdur. S-i təkdədir deyə, söz önündən əvvəl təkdədir deyə have yox, has-dən istifadə etməmiz lazımdır. Ona görə bu variant da yanlışdır. S variantında biz bilirik ki, onunla was da işlənə bilər, were da işlənə bilər. Yəni tək də ola bilər xəbər cəmdir, isimsiz olduğu halda. Biz nəyə əsasən təyin edəcəyik? Əgər olun mənası hər şeydirsə, bu zaman xəbər təkdədir. Əgər olun mənası hər kəsdirsə, bu zaman deməli xəbər cəmdədir. Hər şey buradadır desəm, all is olacaq. Amma hər kəs buradadır desəm, all are olacaq. İndi burada hardan biləcəyik? Baxın, deyir ki, zərərli olduğuna görə junk foodlardan savayı yeyildi. Deməli, hər şey yeyildi demək istəyir. Bu zaman were yox, was-dan istifadə edəcəyik. Bu da səhv variantdır. İ, D variantında əgər biz Japanese, Chinese bunları təkcə görürüksə dili bildirir. Çin dili, Yapon dili və s. Bu zaman xəbər olur təkdə. Amma yanında Z artıqlı ilə görürsə, Chinese, Japanese bu artıq milləti bildirir. Yaponlar, Çinlər və s. Əgər milləti bildirərsə də xəbərimiz is yox, are olmalıdır, cəm olmalıdır. Bu da səhvdir. Və Y variantında baxın, burada books and movies ola bilər. Ama biz demişik ki, gerundun sayına baxacağıq. Kitablar və filmlərlə məşğul olmaq faydalıdır. Kitablar və filmlər yox. Kitablar və filmlərlə məşğul olmaq. Söhbət bir gerunddan gedib. Ayıncılı filmimiz bir dənədir deyə xəbərimiz də olacaq. Təkdə bu Y variantı tamamilə doğru variantdır.